ben seninle söhbət edirəm, sən mənə xahiş edirəm cavab verginən ki, bu rəsm işləmara səndə nə vaxtdan yaranıb? 2017-ci ildə yaranıb. Nədir, neydən, hara baxmışsan, hansın təbiətdən mi, yoxsa əsərlərdən mi? Sən də... Uşaqlıqdan həvəsim olub rəsmə. Rəsmə əl işlərinə, rəsmə tikişə, belə işlərə həvəsin olub. İlk dəfə üçün bundan qaba əlvə kis götürmüşsən. İndi sən bilirsən də bu, çox güclü rəssamlar var, bu sənətdə ad qoyan insanlar var. Sən bu ilk çığıra başlamaqda məqsədün, ən ali məqsədün nədir sənin? Mən rəssamlı akademiyasına qəbul olmaq istəyirəm, dizayn bölməsinə. Dizayner, rəssam dizayner olmaq fikrim var. Mən belə başa düşdüm. Ona görə yəqin ki, işlərin çox istəyatlıdır və bizim xoşumuza gəlir. Və bu, biz təqdir edirik. Cümayəli ki, sən bu rəsm işlərin hansısa böyük sərgilərdə nümayiş etdirmək olar. Ancaq bu, böyük iş qarşısında böyük zəhmət lazımdır. Ona görə biz sənə müvəffəqiyyətlər arzu edirik. İnanırıq ki, sənə çalışdığın işi layiqincə davam etdirəcəksən. Və bir həvəskar kimi yox, bir peşəkar rəssam kimi biz Səliyanın adını ucaldacaqsan, öz həyatda kariyeri qazanacaqsan. Biz səhuru arzu edirik, valideynlərin can sağlığı arzu edirik ki, sən bu qayğıların ötəsindən gəlirlər. Həqiqətən də, yəni bu böyük işdir, ev şəraitində bu işləri görmək. Biz də ictimai birlik olaraq gəlmişik sizi yad edək, bizim də Dövlət Dəstəyi Şurası Evdə Qal, Evdə Yarat kampaniyası təşkil edib. Və biz sizin işlərinə baxandan sonra həqiqətən də biz geniş bir sujet hazırlama qərarına gəldik. Ona görə sizə arzu edirik və indi biz sizə şuranın hədiyyəsini təqdim edəcəyik. Çox sağ ol. Canxan, siz münasibətinizi bildirin bu məsələlərə də. Münasibətimiz bizim çox yaxşıdır bu işə. Biz də ictimai birliyə təşəkkür edirik ki, gəlirsiniz evdə işıqlandırırsınız bu işi, uşaqların bu işlərin, fəaliyyətin. Çox sağ olun, minnətdarım sizə. Minnətdar da Dövlət Dəstəyi Şurasına deyil, onun rəhbərliyinə deyil. Cümayəli ki, belə layihələr Səliyanda orada davam etdiriləcək. İnşallah, inşallah. Gələn ayaqlarınız var olsun, sağ olun. Bizim sizi təbrik edirik. Bizim layihə, gənc rəssamların evdə qal, evdə yarat təşəbbüsünə siz də qoşulmuşsunuz. Biz sizi Dövlət Dəstək Şurası adından təbrik edirik. O gün olsun sizin sərgiləriniz, əsərlər daha böyük sərgilərinə nümayiş olsun. Uğurlar arzulayırıq sizə, buyurun. Burada rəsm aksesuarları və digər məsələlərdir. Təşəkkür edirik. Ürəqiz xanım, bu gün biz sizin ünvanı deyil. Allah çox şükür ki, sizin qızınız çox istedadlı bir gələcəyi var. İndi çətin dövrdür, pandemiya dövrüdür. Belə bir dövrdə Dövlət Dəstəyi Şurası şərait yaradıb ki, biz rəssamların evlərini ziyarət edək.
onlara təcrid olmuş vəziyyətdə öz yanazlarını davam etdirsinlər. Sizin fikriniz necədir bu məsələyə? Mənim fikrim odur ki, sağ olsun hökumətimiz, sağ olsun prezidentimiz ki, belə bir layihə tərtib edib. Uşaqlara kömək pandemiya vaxtı, heç yana çıxa bilmədiklərinə görə. Uşaqlara böyük köməkdir. Bunda əl qabiliyyəti var deyimlə, gəlib əziyyət çəkmişsiniz. Hökumətimiz də çox sağ olsun. Biz də sizə can sağlığı. Siz də çox sağ olun, siz də əziyyət çəkmişsiniz. Allah sizə can sağlığı versin. Allah özü bütün bəlaları, xətaları bizim vətənimizin üstünə yox eləsin, uzaq eləsin Allahın köməyi. Biz səni təbrik edirik. Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-Hökumət Təşkilatı Dövlət Dəstəyi Şurasının Qanak İctimai Birliyi adından gəldiyi üçün işlərinizə baxdıq kənd şəraitində. Siz hətta Neftçala rayonunda yaşamaqla səhərində gəlib bu rəsim işlərini öyrənirsiniz. Biz sizə uğurlar arzu edirik və çox arzu edirik ki, bu sizin valideynlər də sizin işinizin dərəcəni düşsünlər və sizə lazım köməklə göstərsin. Təbrik edirik. Burada rəsim aksesuarları, albomlar və digər məsələlər var. Mən burada bir balaca rəssam da görürəm. O da gətirin, mən bu şəkilləri verim ona. Gel, gel. Gel, gel. Nə ilə? Yox, buradadır. Burada sən qızım, gəl deyəm burada. Üzü sör, babaya. Əli ver. Salam, ver. Mənə də verirəm sənə, təbrik edirəm sənə. Sən də böyük rəssam olasan. Sağ olun, çox sağ olun. Allah razı olsun. Mən də arzum budur ki, bu nəvəm bir sənə sahibi olsun. Bizim də borcumuz ki, vətənə layiqli evlad yetişdirək. Allah prezident üçün canı sağ eləsin, dövlətimizi canı sağ eləsin. Bu çətin vəziyyətdən çıxaq Allahın köməkli ilə. Allah hamı əmin-amanlıq versin, dövlətimiz əmin-amanlıq içində yaşasın. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Sən adın nə qızım? Zəhra. Zəhra qızımız da. Neçə nömrədə oxuyursan? Hansı məktəbdə oxuyursan? Qurşuddə oxuyursan, ha, gördüm. Kənd məktəbi. Sağ ol. Təbrik edəmizi, azərləyəm ki, sənə bu uğurların dev göstərgilərdə nümayiş olunsa, sənə bir təhsil uğurlar arzu edirəm. Çox sağ ol, təşəkkür edirəm sizə. Sağ ol. Sağ ol.
Burada hazırlıyorum. Yaxşı olanlar kızım. Neçə il çəkirsən? Bir ildir. Bir ildir başlamışsan ha. Asikətdən gəlirsən yoxsa burada şəhər məktəbində oxursan? Şeydən, asikətdən yox, şəhərdən. Hansı məktəbdə oxursan? 7 sayı. 7 sayı. Yaxşı çəkirsən. Daha çox çalışınan, biz də sənə dəstək olacaq şöhrə adından. Təşəkkür edirəm, sağ olun. Neçə yıl çəkirsən? 4 il. 4 il. Neçə nə var çəkirsən? Orta məktəbdə. Arıqdan kəndi. Maşallah. Evinizdə çəkən zəd var idi, yoxsa sizin özünüz cəhəbəsiz olur məsələ? Yox, özümün həvəsi olur, mamamdan keçir. Mamamdan keçir. Uğurlu arzu edirəm. Yəqin ki, daha çox çəksin, daha çox zəhmət qoysun, daha bir uğurlu qazana bilər. Sizə uğurlu arzu edir, şövr adından. Təşəkkür edirəm. Sağ olun. Tamam öyle ettirin işlerini. Sefer abi bugün biz size gelmeyle genç ressamların bu pandemi dövründe evde kalıp evde yarat teşebbüsü var. Ve çok sevinirik ki genç ressamlar rayon merkezinde, tesis sisteminde gərginliyi azalmaq üçün evdə işləməyə maraqlıdırlar. Dövlət Dəstəyi Şurası olaraq bugün biz sizin işləri izləyirik və Dövlət Dəstəyi Şurasının biz sizin üçün olan hədiyəni də təqdim edəcəyik. Hələlik biz sizi müşahidə edirik, işləyirik. Biz sana təbrik edirik, yeni uğurlu arzu edirik. Arzu edirik ki, sənin işlerin gələcəkdə və sərgilərdə nümayiş olunsun. Və xalqımıza da bu pandemiya dövrünün necə deyim, evdə qalıb evdə yaratmağına başa vurmasını arzu edirəm. Uğurlu arzu edirəm, sağ olun. Təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm. Devlətimizdən çox razıyıq. Çünki belə bir şərait qurumlar, uşaqlar inkişaf edirlər hər bir şeydə, yəni ileri çəkirlər. Onu size təbrik edirik. Dövlət Dəstəyi Şurasından təbrik edirik. İstər təhsildə, istər təhsil işində isə uğurlarınızı izləyəcəyik. Buyurun onu. Təşəkkür edirik. Sağ olun. Əziz izləyicilər, biz Sələn şəhərindən bir qədər kənarda 20 yanvar küçəsində Günatin xanımın evindəyik. Bu ailədə 2 nəvə rəssam işinə məşğul olur və bugünkü şəraitlə əlaqədar uşaqların evdə işləmək zərurəti yaranır. Anakür İctimai Birliyi də bu işə öz dəstəyini verir. İndi biz həm müəllimə, həm nənə, valideyn, tərəfdaş xanımın bu məsələyə münasibətini bildirməyə xahiş edirik. Buyurun. Anakür İctimai Birliyinin təşkil etdiyi bu layihədə bizim mənim nəvələrim də iştirak elədi. Çox gözəl layihədir. Biz nəinki mən, başqa valideynlər tərəfindən də bəyənilir. Şagirdlərim, nəvələrim yaxşı iştirak elədilər və həmin birlik tərəfindən hədiyyə layiq görüldülər. Mən də öz adımdan nəvələrim
Kür İctimai Birliyinə öz təşəkkürümü bildirirəm. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Salam uşaqlar, hoş gördünüz. Bugün biz Dövlət Rəsim Qalereyasında, Səliyan rayonunda Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatları Dövlət Dəstək Şurasının maliyyə yardımı ilə səhvəndə icra fəal istirahət və ekoturizmin təbliği layihəsinin rəssamlar olan bölümünə yekun vururuq. Məqsədimiz rəssamları bu pandemiya dövründə, COVID-19 pandemiyasının fəaliyyət göstərdiyi dövrdə gənc rəssamların evdə qalıb, evdə fəaliyyət göstərmələrinə şura tərəfindən dəstək göstərilməsidir. Biz Cümayirliyi layihəmizin bu bölümü uğurla yekunlaşdı. Rəssamlarımız gəlib burada təlim, müəllimlərinə təlim almaqla evdə fəaliyyətlərini davam etdirdilər. Bir çox rəssamlarımız evlərində də oldu və sizin evlərinizdə də oldu. Bugün gəlmişik bura, sizin üçün şura tərəfindən nəzərdə tutulan hədiyələri bugün sizə təqdim edəcəyik və şura tərəfindən sizə gələcək işlərinizdə uğurlar arzu edəcəyik. Ona görə biz keçirik layihələrin fəal iştirak edən rəssamların hədiyələri təqdim olmasına. Buyurun, birinci verəcək Jalə xanımımıza. Məsələ təbrik edirəm. Əziz uşaqlar, bugün biz bu layihənin bu fazlasını başa çatdırırıq. Lakin layihə müddəti başa çıxdıqdan sonra da siz İctimai Birliyi ilə əlaqə saxlasanız, evdə qalıb, evdə yarat kampaniyası bütün pandemiya dövründə İctimai Birliyi tərəfindən adı olmazdır. Hər birimizə bir davalar arz edirəm. Allah sizə can sağ olasın. Bu ağır günlər, bu çətin günlər Respublikamızın üzərindən tezliklə doğru geçsin. Yenidən daha fəal və firavan günlərimizi yaşayan, daha fəal İctimai həyatla yaratılan məşru olan nurlar arz edir sizə. Bir daha sağ olun. Sağ olun. Ben de şahsım.